Enerji keçidi prosesində mühüm təşəbbüslərimiz var. COP29-un fəaliyyət gündəliyində yer alan 14 əsas təşəbbüsdən biri iqlim maliyyəsi üzrə fəaliyyət fondunun yaradılmasıdır. Düşünürük ki, iqlim maliyyəsində mövcud olan boşluqların aradan qaldırılmasında bu fond öz rolunu oynaya bilər. Fondun kapitalının əsasən qalıq yanacaq istehsal edən ölkələr, eləcə də neft, qaz və kömür hasilatı ilə məşğul olan şirkətlər tərəfindən maliyyələşdirilməsi təklif edilir. Fondun əsas məqsədi inkişaf etməkdə olan ölkələrdə, eləcə də kiçik ada dövlətlərində iqlim fəaliyyətinə investisiya yaratmaqla yanaşı, qalıq yanacaq ehtiyatlarına malik ölkələrin və bu sektorda fəaliyyət göstərən müəssisələrin yaşıl keçidə olan tövbələrini artırmaqdır. Ölkəmiz hesab edir ki, təbii sərvətlərlə zəngin ölkələr iqlim dəyişikliyi ilə mübarizədə liderlik etməlidir və bu təşəbbüs iqlim maliyyəsindəki boşluqların aradan qaldırılmasına əhəmiyyətli fayda verə bilər. Fondun fəaliyyətə başlaması üçün ilkin olaraq 1 milyard ABŞ dolları məbləğində kapital toplanması və ən azı 10 donor tərəfdaşın fonda qoşulması planlaşdırılır və bir şərt kimi təklif edilir və fikrimizcə COP29 çərçivəsində bu məsələ əsas müzakirə mövzularından biri olacaqdır.